Akşamınız hayırlı olsun Mehmet tamaşaçılar və ekran qarşısında biz izləyən dəyərli izləyicilərimiz. Beləliklə biz başladıq və mən istərdim ki, bugünün qonaqları ilə bağlı anonslarımızı izləyək. Anonslarımızdan dərhal sonra onları dəvət edim studiyaya. Azərbaycanın xalq artisti, görkəmli sənətkar Bilal Əliyevin ölüm xəbəri ildırım sürəti ilə yayıldı. Ona qarşı kimlər birləşdi? Bu xəbəri yayanlar sənətkardan üzr istədimi? Xəbəri eşitdiyi anda Bilal Əliyevin reaksiyası nə oldu? Bütün bunlar birazdan yetki tamamda. Aşıq Zülfiyə, həyatdan köçən qardaşının qızına doy etməyə hazırlaşır. Qardaş qarşısında borcunu layiqincə həyata keçirməyə hazırlaşan sənətkar keyis tədarükünə başladı. Qardaşının vəsiyyət etdiyi əmanət toy günündə gəlinə təqdim olunacaq. Əmanətin nə olduğunu Zülfiyə xanım studiyada açıqlayacaq. Birazdan yetdi tamamla. Birazdan bütün bu mövzularla bağlı ətraflı danışacağıq və bir də balını alıb artıq ölüm xəbəri və bu uzun illərdir davam edir. Bu haqda sənətkarın müraciəti olacaq. Vəla, dəvət etmək istəyirəm Əməkdən Mədəniyyət İşçisi Zülfiyə xanımı. Zülfiyə İbadova, xoş gəlmişsiniz. Beyazlar var, nə qədər gözəlsiniz. Təşəkkür edirəm. Mən hər kəsi, bizi izləyən bütün tamaşaçıları salamlayıram. Axşamları xeyir olsun. Yeni sözləndə birinci dəfədir sizin. Birinci dəfədir bizim efirdəsiniz, bəli. İnşallah ki, davam edək. Bəli. Gözəl sənətkarlarımızı salamlayıram. Həmşə gözəl günlərdə görüşürüz. Hər zaman kimi gözəlsiniz. Bilirəm ki, toy ərəfəsində siz bu haqda danışacaq. Çox maraqlı məqamlar olacaq. Birazdan açıqlayarıq. Buyurun. Hörmət tamaşaçılar, indi isə bu səhnəyə Respublikanın xalq artisti, dəyərli sənətkar Bilal Əliyevi dəvət etmək istəyirəm nəğməsi ilə. Xoş gəlmişsiniz. Bugün ayın üçüdür de gülüm lan ay nay nay nay. Girme bostan içidir yar, girme bostan içidir. Girme bostan içidir yar, girme bostan içidir. Dodakların xam şəkər, dodakların xam şəkəri. Dilim badam içidir yar, dilim badam içidir. Dilim badam içidir yar, dilim badam içidir. Qız belinin cədir ayınca ləblər qonçədir, ay qonçə. Qız beni nicədir, ləblər qonçədir, qonç. Qız beni nicədir, ləblər qonçədir, qonçə. Dam üstədir damımız, de gülüm lan ay nay nay nay. Dam üstədir damımız, de gülüm. Boşadır eyvanımız, yar boşadır eyvanımız. Boşadır eyvanımız, yar boşadır eyvanımız. Sən oradan çıx, mən buradan. Sən oradan çıx, mən buradan. Hey, hey, hey. Kör olsun düşmanımız, yar kör olsun düşmanımız. Kör olsun düşmanımız, yar kör olsun düşmanımız. Qız belin incədir, ay incə. Ləblər qonçədir, ay qonçə. Qız beni nicədir, ləbləri qonçədir, qonç. Qız beni nicədir, ləbləri qonçədir, qonç.
başınam məndədir De gülüm nana Araçınan məndədir De gülüm nana inay nana inay Sərimişəm çəməndədir Yar sərimişəm çəməndədir Sərimişəm çəməndədir Yar sərimişəm çəməndədir Dünya gözeler dönse Dünya gözeler dönse Benim gözüm sendedir Yar benim gözüm sendedir Benim gözüm sendedir Yar benim gözüm sendedir Kız beli necedir ay ince Lepler gonçadir ay gonça Kız beli necedir Lepler gonçadir göz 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 Hoş geldiniz. Hoş geldiniz. Bir daha. Teşekkür ederim. Buyurun. Selamlayalım tamaşaçılarımızı, milyonlarla tamaşaçılar, perestişkarlarımız. Akşamınız hayır olsun. Bütün tamaşaçıları, bütün dünyadan bizi izleyen Azerbaycanlıları ve Azerbaycan vətəndaşlarını her birini ürəkdən salamlayırıq. Her birinizə uzun ömür, can sağlığı, xoşbəxt həyat. Bol bol ruzi, min, bərəkət, saf can sağlığı arz edirik. Çox sağ olun, Bilal müəllim. Təbii ki, bildiyim kimi gözəl səsinizi, avazınızı dinləmək nə qədər insana böyük bir sevinc verir. Və belə səs, belə ifa, belə sənətkar ömür uzadır. Və həqiqətən də belə mahnılar, mən düşünürəm ki, terapiya kimi də istifadə oluna bilər. Xüsusən də son dönəmdə baş verən, belə deyək də, musiqilərin qanında qarışdığı bir dövrdə. Elə ki, sanki birdən belə xatırladıq ki, bu nəğmələrlə axı biz... Uşaqlığımız, gənclik falan bütün bunlar da Allah ömrünüzü uzun eləsin. Allah can sağlığı versin sizə. Biz verilişi başladıq və maraqlı bir anons təqdim etdim. Və dedim ki, sənətkarın bir müraciəti də olacaq. Baxırıq bir daha anonsa, izləyək. Azərbaycanın xalq artisti, görkəmli sənətkar Bilal Əliyevin ölüm xəbəri ildırım sürəti ilə yayıldı. Ona qarşı kimlər birləşdi? Bu xəbəri yayanlar sənətkardan üzr istədimi? Xəbəri eşitdiyi anda Bilal Əliyevin reaksiyası nə oldu? Bütün bunlar birazdan getdi tamamda. Mən sağam, canım da sağdır. Neçə dəfələrlə çıxartdılar ki, gah güya mənim ürəyim xəstədir, gah dedilər nə... Allah sizin özünüzü həmişə daim məni xətadan, bəladan, dərddən, qəmdən, azardan, bezardan, xainindən, paxıldan, düşmanlarından qoruyub öz pənahında saxlayacaq. Çünki mən vaxtı-vaxtına namazımı qılıram, vaxtı-vaxtında zikrlərimi eləyirəm, xalqımın keşiyində dayanan bir sənətkaram, Azərbaycanda hər nəyi doğrudur, dürüstdür, hamısının təbliğatını aparıram və Azərbaycanımız günü-gündən də qələbəyə gedir, Azərbaycanımız çox gözəl əllərdədir, ulu önlərimizi Allah rəhmət eləsin, ruhu şad olsun, yeri cənnəti behişdə olsun, onun ən layiqli davamçısı, Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanımız Cənab İlham Əliyev Azərbaycanı elə inkişaf elətdirir, elə ağıllı bir insandır ki, Allah qorusun onu. Amin. O ki, bizim
bütün Azərbaycan vətəndaşlarının keşində dayanıb bir mənəvi atalıq qayğısı göstərir. Mən ona minnətdarım bildirirəm və inanıram ki, bizdə də heç kim qələbə çala bilməyəcək. Mən bilirəm ki, sizin bir müraciətiniz olacaq. Verilişə gələndə söylədiniz ki, Nayna, mən bununla bağlı bir qəti bir sözümü söyləyəcəm. Birazdan bu maraqda danışacağıq. Və elə bir məqama toxundunuz ki, təbii ki, bugün Doğma Qarabağımızı artıq toy və Xankəndində ilk toy baş tutdu. Bu haqda biz anons təqdim eləmişdik. Bugün zamanınız çatsa, bugün süjeti təqdim edəcəm, olmasa sabah mütləq təqdim olunacaq. Buyurun, bir daha xoş gəlin. Ola bilər ki, 27-si mənim imkanım olmaz, sizin verilişdə olmaram. Amma 27-si bütün şəhidlərimizi anazıyıq hamımız. Mən bütün il boyu bütün şəhidlərimizin ruhunun qarşısında böyük hörmət və sayğı ilə baş əyirəm, minnətdarlığımı bildirirəm. Allah onları rəhmət eləsin, ruhları şad olsun, yerləri cənnəti behişt olsun. Amin. Amin. Çox sağ olun, təşəkkür edirik. Təşəkkür edirik, Allah'ım. Çox sağ olun, Allah ömrünüzü bir daha söyləyim, uzun eləsin. Və Allah-u Teala bəxş etdiyi ömrün müddəti nə qədərdir, heç kim bilməz bunu. Odur ki, belə xəbərlər, hətta yay fəslində də bizim dəyərlimiz Rafailin belə bir xəbəri çıxdı. Dəyərli aktyor, sənətkar Rafailin belə bir xəbəri çıxdı. Mən belə sosial şəbəkədə gördüm, təbii ki, hamımız həyəcanlandıq. Bu haqda danışacağıq. Tibi xanım, toy hazırlaşırsınız, toy hələ fəslidir. İnşallah ki, hə. İnşallah. Və demək olar ki, bütün ömür həyat hekayənizi mənim verişlərimi silsilə olaraq danışmışsınız. Amma məhz toy zamanı, toy günündə hansı o əmanət ki, qardaşınızdan təqdim olunacaq həmin o toyda. Bütün bunlar haqqında birazdan danışarıq. Təbii ki, ifanızdan sonra. Başlayın. Buyurun, söz sizdədir.
Teşekkür ederim. Çok sağ olun, teşekkürler. Vermə tamaşaçılar, biz kısa reklam fasiləsinə bağlanırıq. Bilal Əliyim, hər zaman sənətinizlə gündəmdə oldunuz. Təbii ki, maraqlı açıqlamalarınız da var, onu gizlətmək olmaz. Bizim verişlərimizə də olub, zamanında canlı TikTok falan açıb orada da bir... Yenə girirsiniz mi canlı yayınlara TikTok'da? Canlı yayıma girmirəm, amma TikTok'dan istifadə edirəm. Hə, amma canlı yayına da girmirsiniz. Xeyr, girmirəm. Niyə? Çünki vaxtım yoxdur. Yalnız səbəb budur. Tədbirlərə gedirəm, toylara gedirəm, şov proqramlara gedirəm, ona görə vaxtım olmur. Başqa səbəb yoxdur? Heç bir səbəb yoxdur. Aydındır. Mən məsələn, gəlsəm Bilal Əliyevin evinə qonaq və Bilal Əliyevin evində çəkiliş eləsəm. Bəli. O, nənə, bunu mütləq olaraq gəl çəkək, mənim evimin ən qiymətli əşyasıdır, ən qiymətli güşəsidir. Nə bir sənətkar kimi sizin üçün dəyərli, qiymətlidir? Onu istəyərdiniz, tamaşaçılarınız görsün, onu paylaşasınız, biləsiniz ki, heç vaxt eləməmsiniz. Mənim üçün, yəni, əgər mənə elə bir sual versən, mən ulu öndərimiz Heydər Əliyev haqqında olan evimdəki kitabları, rəsimləri, və onun ən layiqli davamlısı Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandanımız Cənab İlham Əliyevin haqqında olan kitabları və rəsimləri hamısını istəyərdim ki, siz çəkəsiz və bütün xalqımız görsün ki, mən ulu öndərimizi və Cənab prezidentimizi nə qədər çox istəyirəm. Onda biz sizə nə zaman çəkilişə gələk? Biz əminik ki, sizin evinizdə təbii ki... Bəlkə belə... Kitabları götürdüm, hamısını bir maşın yüklədim, gətirdim. O qədər yəni, evinizdə kitab var, hə? Bəli, bəli. Nə gözəl. Amma evinizdə gəlib çəkmiş... Təxminən bir kamaza yaxın kitab var. O qədər. Ay, maşallah. Bilal Əliyim, ümumiyyətlə, evinizdə çəkiliş olub mu sizin nə vaxtı? Heç vaxt olmayıb. Düzü, ailəm heç var razı olmayıbdır ki, evimizdə çəkiliş olsun. Yəni, bircə kəlmə mənə deyib, Arifə bir işarə bəsdir. Bizdə kəlmə yoldaşım mənə dedi ki, özə azı dedi ki, indi də ailənlə özünü reklam eləmək istəyirsən. Və ondan sonra dedim ki, mən heç vaxt ailəmi mən reklam eləməyəcəm. Heç vaxt da olmayıb. Ümumiyyətlə, mənim naturamda elə bir şey yoxdur. Xoşlamıram ki, ailəm göz qabağımda olsun. Mən çox üzr istəyirəm. Bir çox sənətkarlarla birlikdələr hazırlanmışam. Sizi dünyalar qədər çox istəyirik və nə qədər dəyərlisiniz. Sualıma cavab verməyə də bilərsiniz. Sizin tam ixtiyarınız. Amma mən düşünürəm ki, ailədə müqəddəs heç nə yoxdur və xüsusən də övladlardan. Sizin neçə övladınız var? Hə, bu barədə, bax, mən televiziyada heç nə deməyəcəm. Heç nə Aydındır. Təşəkkür edirəm, uzatmayacağım mövzunu. Çünki, bilirsiniz, mən o qədər görmüşəm ki, çox belə alim mərtəbədə olan insanlar, ziyalı insanlar, onların ailəsi barəsində məlumat yığıblar və yığandan sonra onların evladlarını elə kör deyiblər, elə bədbaxt ediblər, çoxu vaxtsız ölüblər, gediblər. Çoxu düzgün yolda olmayıblar. Ona görə də, ümumiyyətlə, ailə barəsində yaxşı iş deyil ki, hər yanda danışmaq. Göz var, bəd nəzər var, oxsun var, seher var, cadı var, nə bilim, cürbəcür şeylər var. Bəs o, bayaq, o dedim ki, qoy onun elə açıqlamasını da bir balaza verim. Bilirsiniz, Həzrəti Muhammed sallallahu aleyhi və səlləm qurbanı olduğum hər gün gəlib keçəndə, Bir qoca qarı var imiş, hədislərdə belə yazırlar ki, o evini təmizləyib, həkəmdazda uzun tozu torpağı hazırıb saxlayarmış, Peyğəmbər gələndə o inanmadığından həmişə yuxardan aşağıya Peyğəmbərin başına torpağı tökərmiş. Günlərin bir günü yenə Peyğəmbər gəlib oradan keçəndə görür ki, bunun başına o torpağı atan, zibili atan olmadı. Maraqlı gəlir Peyğəmbərə, dönür, girir həmin o qoca qarının evinə, görür ki, qarı xəstələnibdir, uzanıbdır, əlin göyə açır və Rəbbimizlə danışıb, yalvarır, dilənir ki, bunu sağlasın. Bu qarı da bunu eşidir. Qarı bunu eşidəndə Peyğəmbərə sual verir ki,
Ya Resulallah, axı mən ömür boyu sizə pislik eləmişəm. Siz nəyə görə mənim üçün dua edirsiniz ki, mən sağalım? Deyir, o sənin əməlindir, bu da mənim əməlimdir. Mən çalışıram ki, həyatda doğru yol seçim, dürüst əməllərlə ailəmi də, hər şeyi yəni tərbiyə edim, həyatda düzgün yaşayam. Çox maraqlı məqama toxundu sənətkarların övladları ilə bağlı. Bəli, görkəmli sənətkarlarımız var ki, məsələn, onların sağlığında, varlığında övladları məhz belə müəyyən açıqlamalara etməzdilər. Onlar həyatdan köçəndən sonra, mən şəxsən hərəmizin ayrı-ayrılıqda bu baş verənlərlə fikirlərimiz var. Mənim də öz fikrim var, sizin də öz fikriniz var. Amma bu necə bir təəssürat bağışlanır, tamaşaçının fikrini öyrənmək istəyərik bir gün. Mənə də çox maraqlıdır. Təbii ki, biz bütün sənətkarların ailə həyatını, hekayəsini demək olar ki, sujetlərimizdə dəfələrlə danışmışıq. Allah qəni qəni qardaşınıza rəhmət eləsin, Sülfiyə xanım. Və gəlin köçəcək o gözəl bala, qardaşınızın qızı, sən demə, məhz dünyaya gəlib, iki gündən sonra da atası dünyasını dəyişib. Bilirsiniz, atasının 40-ından 2 gün qabaq dünyaya gəldi o. Atası onun üzünü görmədi. Anasının bətnində idi o. Qardaşının, böyük qardaşının 2 yaşı var idi. Amma bu anasının bətnində idi. Üzünü görmədi. Amma çox maraqlıdır ki, Nana xanım, bu qız dünyaya gələndə biz hamımız elə bil ki, qardaşım ki, bunun üzünü görmədi. Belə həmişə deyirdik ki, nə də qara qızdır, nə də belə bu kimi sözlər, ifadələr işlədirdik də bu qız üçün. Zarafat yana da, güya ki, belə sevələyirdik də öz aləmimizdə. Bir gün gəldiyimiz rəhmətlik, o da dünyasını dəyişdi. Allah rəhmət eləsin. Anası da yoxdur, yetimdə o qız. Onda bütün əziyyəti siz çəkirsiniz. Neçə ildir? Artıq qardaşım bu dünyaya gələndə rəhmətə getdi. Anası bu 6-cı sinifdə oxuyanda rəhmətə getdi. Nə qədər çətin bir dövr, nə qədər çətin bir... Təsəvvür eləyin ki, bir dəfə gəlinimiz durdu, dedi ki, İsmail bugün gəlmişdi, dedi, bu gecə. Elə bil, hamımız maraqla belə üzünə baxdıq ki, bu nə danışır, bu dəli olubdur, yoxsa nədir də. Qayıtdı ki, özü belə andı ki, Allah haqqı dedi, gəlmişdi. Dedi ki, atam da sağ idi, onda atam dedi ki, o nə sözdür, ay Hüsalə, niyə elə deyirsən, dedi. Hara gəlmişdi, bəlkə yuxuna gəlmişdi. Dedi, yox. Gəlmişdi, mən də soruşdum ki, niyə gəlibsən? Ay, İsmail, nə yaxşı gəlibsən belə? Dəndə qayıtdı ki, deyə qızıma baxmağa gəlmişəm. Bütün gün ona qara qız, qara qız deyirsiniz. Gör, böyüyəndə nə gözəl qız olacaq. Mənim qızıma niyə qara deyirsiniz? Deyir, dedi, belə gülə-gülə. Baxdı, deyir, bir az elə bil uşaqla oynadı, sonra deyir, yoxa çıxdı. Allah rəhmət eləsin, Allah ruhunu şad eləsin, yeri cənnətə behişdə olsun. Allah ruhunu şad eləsin. Hətta bir dəfə bacım, bir dəfə uşaq vaxtı da buna təpinmişdi. Təpinib deyib ki, yaxşıdan da belə ağlayanda nəsə, belə təpinəndə qayıdıb, gecə qardaşım yuxusuna girmişdi. Qardaşım yuxusuna girib, görür ki, buna arxasını çevirdi. Bacım deyib ki, ay İsmail, sən niyə mə arxan çörürsən də? Qadif, özün bilirsən axı. Deyir, ay Allah, həmən yadıma düşdü ki, bəs mən bunun uşağına təpinmişəm, deyir mən. Allah rəhmət eləsin, Allah onu şad eləsin. Bugün övladını gəlin köçürürsünüz. Həyatdır, ömürdür. Nə yaxşı ki, nə qədər şanslıdırlar ki, sizin kimi gözəl bibisi var. Qonları var, bilirəm ki, gözəl ailəniz var. Amma mən səyahatdan köçəndə, mən belə çox dərin, bilirsiniz ki, son illərdə ümumiyyətlə belə dərin mövzulardan uzaq gedərəm. Amma artıq açılıb mövzu, danışmalıyam. Sağollaşanda, sağollaşa bildinizmi ümumiyyətlə? Qəfil mi köçdə həyatdan? Yox, sağollaşa bildik. Hətta buradan elə bil o diş çəkdirmişdi. Dişdən sonra həkim deyib ki, buna qaynar uzad olun. Bu da gəlb qaynar çay içmişdi. Səndə mürəyində problem varmış, o da gizlin gedirmişdi. Amma bir dəfə ürəyim ağrıyır sözü deməmişdi. Uşaqlıqda bir dəfə ağrımışdı. Sonra biz gətirəndə artıq həkimə, həkim dedi ki, gecdi. Sonra bir dəfə ölüm xəbəri çıxdı. Hətta biz üzünə ağ mənəfə çəkdilər, biz onu belə apardıq da, yəni yol gedəndə yolda zəng elədik maşına da,
Cihan rahat gedirsizmi deyə biz də hazırlaşıb dalına çıxırıq. Dedi biz oturub çay içirik, təsəvvür eləyin. Yolda oyanmışdı. Yolda, hansı ki, amma həkim demişdi 2 saat vaxtı qalıb. Təbii ki, 2 saatda da biz onu tozda çatdıra bilməzdik. Haradasa 4 saat, 5 saat yoldu da. Yolda oyanıb deyib ki, həkim mənə dedi. Biz belə rahat. Deyir ki, həkim dedi ki, bəs təmiz hava lazımdır. Ona görə sən qaytarıb kəndə aparırıq da belə. Nə qaydaş, məndə nə var, nə bilə. Sonra qayıdıb biz çay içməyəcəyik belə. Özə çox belə deyən gülən, belə zarafatçı da oğlan idi. Dayanıblar çayzad içiblər, heç də sonra inanın ki, bəlkə də o uşağınla görüşmək üçün Allah Taala ona imkan vermədi. Ondan sonra durdu, gəzdi 15 gün, 20 gün. Heç nə olmamış kimi, belə heç nə. Amma birində elə bil uşağını götdü oğlunu da. Oğlunu götdü belə. Atlandırdı, atlandırdı. Uşaq da gülürdü də, buna həmişə şey eləyəndə. Birdən təzə-təzə dili açılırdı. Birdən nəsə bu yeriyəndə dedi ki, ayağım tutdu dedi da, ayağı elə bir tutuldu da. Dedi ki, mən yeriyə bilmədim, belə. Sonra oğul nəsə danışanda qayıdıb deyib ki, sənin başına dönərəm. Deyəsən, deyir, mənim dilim tutulur, səninki açılır. Biraz yat yerdən sonra. Bəs qızı ilə bağlı bir arzusu vardı sizin? Qızı ilə bağlı, eləcə ən çox o heç özünə belə yana yaxın qoymurdu. Elə bilirdi ki, elə bir şey yana yoxdur. Belə bir şey. Hətta ürəyi birinci dəfə tutanda dedi ki, mən dilə bilirəm dedi, ölmək dedi. Belə ağırdı, nə bilmə. Adamı ki, dedi, heç nədən xəbər olmur. Dedi, insan ölümdən niyə qorxmalıdır ki? Bizi güldürür deyə əksinə. O vəziyyətdə bizi güldürürdü. Demək bilirmiş də, hissəlirmiş artıq ki, həyatdan keçəcək. Sonra, amma anası da bey qəfil, elə bilir ki, qəfildən dünyasını dəyişdi. O anası 39 yaşında dünyasını Allah dəyişdi. Allah rəhmət eləsin, çox acı bir hekayədir. Ancaq özün 27 yaşı var idi dünyasını dəyişən. 27 yaşına 2 ay idi keçmişdi. Sonra yoldaşı, atam onun 40-ı günü, qardaşımın 40-ı günü dedi ki, Vüsalə, sən cavan gəlinsən, mən sənə heç nə deyə bilmərəm, sən 25 yaşım var da, sən ailə qurmaq istəsən, ailə qur. Mən sənin uşaqlarına dedi, baxacam dedi də, istədiyin vaxt uşaqlarını görə də bilərsən. Onu kim dedi? Atam dedi. Atanız. Atam dedi. Dedim, mən şey eləyə bilmərəm dedi, mən səni bu yaşda dedi, yəni sənə deyə bilmərəm ki, qayıtdı ki, dedi, yox, əmi deyirdi öz atama. Dedi, əmi, nə danışırsan? Dedi, mən uşaqlarımı böyüləcəm, dedi, mən ailə qurmaq istəmirəm. Elə də rəhmətli qaldı uşaqlarını böyütdü, amma çox güman ki, onlar da böyüdə bilmədi. Qəfildən yana çox maraqlı deyib, elə həkimə bağırdıq ki, həkim dedi ki, milyonda bir adamda tapılan bir xəstəlik tutub, dedi bunu, gizlin gedib, elə bil, qırmızı nə deyirlər, bilim, valçonok deyirlər, nə deyir, belə bir şey deyirlər adına. Bax, o onu tutub dedi, yəni bir ayın içində təsəvvür eləyin ki... Zülfiqə xanım, çox üzr istəyirəm, çox əsas mövzudur. Təbii ki, bir insan övladlarından həmişə həyəcanlı olur da, bir şey olanda, bir hadisə olanda. Ürəkdən etibar edəcəyi insan siz idiniz yəqin ki, övladlarına, yoxsa... Anası bir dəfə mənə dedi ki, düz biz 5 bacıyıq, bacıların kiçiyi də mənəm. Dedi ki, Zülfiyə, səndən bir xaiş edəcəm, özündəkini bilirdi. Bildi ki, nədir, çünki həkimə yoxladanda qayıtdı ki, həkim nə dedi, deyir öləcək, belə. Dedim, ay, Vüsalə, niyə elə danışırsan? Həkim elə bir söz deyilmədi, müalicədir da, dedim, hamı xəstələnir də, elə şey mi olar? Dəndə qayıtdı ki, amma sən hər ehtimala qarşı, dedi, qoy səndən bir şey xaiş edəyim. Dedi, nədir? Dedi, xaiş edirəm, dedim, mənim uşaqlarımı evləndirənə qədər onlara öz evladın kimi dedi, bax. Dedi, mən onları dedi, nə qardaşlarıma tapışırmıram, nə bacılarıma tapışırmıram. Onda qardaşları da var, bacıları da. Dedi, heç kimə yox, nə o birisi baldızlarıma dedi, demirəm. Amma səndən xaiş edirəm ki, dedi, bu uşaqlar evlənənə qədər, dedi, bu uşaqlara dedi, analıq elə. Təbii ki, mənim evdə qalan, çox... Çox maraqlıdır. Mənim bir bacımın evladı olmadı. Ailə qurdu, evladı olmadı. Özü öz istəyinlə çıxdı, gəldi anamgilə. Və o uşaqları böyütdü. O uşaqlara analıq elədi.
İndi qardaşının iki qızı var idi. Aha. Birinə anasının adını qoydu, Vüsalə qoydu. Aha. İndi 4 aydı ki bir oğul oldu. Onun adını İsmail qoydu. İndi İsmailimiz dünyaya gəldi. Allah atalı analı böyüsün. Allah razı olsun. Və bilirəm ki toyda təqdim edəcəyiniz bir əmanət var. Bu haqda qısa fasilədən sonra danışacağıq. Qısa fasiləyə bağlanaq. Dostum.
dərinə mi? Bizim dost içirəm, vaxtımız deyil. Ay dostum, bizim dost içirəm, vaxtımız deyil. Bizim dost içirəm, vaxtımız deyil. Ay dostum, bizim dost içirəm, vaxtımız deyil. Təşəkkür edirik, Vilan əlim. Çox sağ olun, var olasınız. Təşəkkür edirik, çox sağ olun. Hörmətli tamaşaçılar, bugün aldığım hamımızı üzən bir xəbər var. Dəyərli sənətkar, əzizimiz, sevimlimiz Namiq Qaraçıxurlunun anası Qənirə xanım dünyasını dəyişib. Həqiqətən də bu xəbər çox gözlənilməz oldu. Mən Qənirə xanımla biz efir zamanı bir maraqlı söhbətimiz olmuşdu. Namiq Qaraçıxurlu qonağımız olanda həmin o belə deyək bir neçə il bundan öncə olub. Həmin o xatirədən bir fraqment var. İzləyək onu. Qənirə xanım Namiq Qaraçıxurlunun o gözəl anasıdır. Öpürəm sizi. Əllərinizə öpürəm. Alo, salam. Salam. Öncə sizi salamlayıram. Çox sağ olun. Namiqlə mən fəxr edirdim. Bilmək yox, hamımız, bütün nəsil fəxr edir Namiqlə. Bəli. Allah sizə sağlıq versin ona. Bəli. Ailəmizin də üstündən əski olmasın. Amin inşallah. Qənirə xanım. Çox sağ olun, çox sağ olun. Allah razı olsun. Öpürəm sizi, Qənirə xanım. Öpürəm sizi, bağımıza basırıq. Çox sağ olun, var olun zənginizə görə. Rəhmət eləsin. Allah ruhu şad eləsin, yeri cənnət behişdə olsun, dərin hüzrünə baş sağlığı verdik hamımız. Amin, Allah səbir versin. Allah məkanını cənnət eləsin və Namiq Qaraçıxurlu nə qədər ailəsinə yaxın bir insandır, xüsusən də valideynlərinə. Allah taldan səbir diləyirik ailənizə, Allah qəni-qəni rəhmət eləsin. Ümumiyyət tamaşaçılar, mən istərdim ki, qısaca sponsorlarımız haqqında danışım. Kontaktom, demək, sizə yeni bir məlumatım var. Həm avtomobiliniz olacaq, həm də eviniz. Bəs necə? Sadəcə kontaktın şeş qoşasında iştirak edərək, kontaktın məhsul alıb ardınca şeş atsanız, dəyərinin 100%-dən qədərini geri ala bilərsiniz. Şeş qoşa atın, Toyota Corolla Cross avtomobilini aparın. Bu da bitmir. İkinci şeş qoşa isə sizə siz birizdən mənzil qazandıracaq. Ətraflı məlumat Ulduz 60-60-60-dan əldə edə bilərsiniz. Ulduz 60-60-dan əldə edə bilərsiniz. Ovqat isə xüsusi sponsorumuzdur və Ovqatın çeşidədən artı çoxdur, 150-dən çox çeşidi var, lirikdən gələn xam maldan hazırlanır və ola bilər ki, evə gəlmişsiniz, bir zamanda nəsə hazırlamaq istəyirsiniz, Ovqatın soba növünə müraciət edin, tez hazırlanır, halal sertifikatla, keyfiyyətli, qətiyyən içində heç bir qatqı yoxdur, yalnız və yalnız tərkibində kərə yağından istifadə olunur, odur ki, Ovqata tam ürəklə müraciət edə bilərsiniz. Mən dəyəri doktorumuz oftalmoloq Cahil Şahbazov haqqında danışmaq istəyirəm. Beləliklə, oftalmoloq Cahil Şahbazov, uzman doktor, flak yeni nəsil göz rəngi dəyişmə əməliyyatıdır. Cahil Şahbazovın söylədiklərinə görə flak gəlməsinin açılması femtolazer var yardımı ilə dairəvi buynuz qişanın boyama texnikasıdır. Bu əməliyyat Fransada, Amerikada, Avropada, Latin Amerikasında, Orta Şərqdə, Türkiyədə, İranda tətbiq olunur və bu əməliyyat 20 ilə yaxın hikayəsi var. İlk növbədə görməyən gözlərin bozarmış rəngini, itirmiş gözlərin rəngini bərpası üçün təklif olunsa da, daha sonra isə bu əməliyyatın təhlükəsiz olduğunu gördükdən sonra estetik məqsədlə də özəlliklə İspaniya, Fransa, İtaliyada, Amerikada icra olunur və flak əməliyyatı doktorumuzun təhsil aldığı mərkəz Fransanın Nisa şəhərində yerləşir və bu mərkəz özü 50 minə yaxın insanın əməliyyatla 10 ildən çoxdur ki, icra edir və bu günə qədər 100 minlərlə insan göz rəngini dəyişmir, əməliyyatını həyata keçirir. Əlaqə nömrəsi 050-211-27-88. Və bir daha bu mövzula bağlı bir məqamat oxunum. Demək olar ki, mən ataq söyləmişəm, gözlərimi firuzəyə rəngə dəyişdirdim və dəyərli doktoruma təşəkkürümü bildirirəm. Suallar, hansı suallardır? Necəsən? Əla, görürsünüz ki, qarşınızdayam və yeni əməliyyatdan çıxmışam. Doktoruma sonsuz təşəkkürümü bildirirəm. İstədiyim, gözlədiyim nəticədən qat-qat gözəl nəticə əldə olunub. Nə yaxşı ki, belə bir gözəl həkimimiz var. Bir daha sizə sonsuz təşəkkürümü bildirirəm.
həm dostumdur, həm fəxr edirəm, belə savadlı bir həkim dostumuzdur və bizim Azərbaycanımızındır. Bundan gözəl bir şey ola bilərmi? Və hörmətli tamaşaçılar, Zülfiyə xanımın ifası ilə davam edək. Buyurun. Bəli. Yaxın dostumuz Habil müəllimin 50 yaşı tamam olur. Habil Şınıqlının? Yox, o Habilin. Yox, başqa bir dostumuz var. Ürəkdən təbrik edirəm, uzun ömür, can sağ olun. Biz də təbrik edirik. Təşəkkür. Hamımız təbrik edirik. Təşəkkür edirik Zülfiyə xanım, çox sağ olun. Hörmətli tamaşaçılar, bir neçə gün bundan öncə elan etdim, Xan kəndində ilk toy baş tutdu. Və bu toyu sizə inşallah sabah təqdim edəcəm, odur ki, diqqətiniz bizdə olsun, bir tarixi an yaşayırıq. Xan kəndində toy Cıdır düzündə bəy gəlinimiz, izləyək görüntüləri. Müzik
Bugün tarixi torpaqlarımız Qarabağımızda, Xankəndimizdə üsrəhli bayrağımız dalğalanır. Sən məni bağladın bu yerə. 32 ildən sonra ilk doyum vağzalı sədası Xankəndi şəhərində səslənəcək. Nincəyə şükür olsun ki, biz bugün buradayıq, Qarabağdayıq. Deyib gülürük, toy edirik. Bəli, vağzalının sədası gəlir. Gələk görə bəyimiz, gəlinimiz necə tanış olublar? Biz universitet yoldaşı olmuşuq, magistrda, orada tanış olmuşuq və bura qədər yarışıq. Bu məclisdə iki gül açıb. Biri bəydir, biri onun yarıdır. Bax, belə cıdır düzünə, belə gözəl günlər yaraşır. Toylu pisatlı günlər yaraşır. Thank you.
Teşekkür ederim. Çok sağ olun Bilal müəllim. Var olasınız. Bilal müəllim. Ayca. Bugün o kadar güzel okuyanlarımız var. Bilal Əliyev kimi dinliyor? Kim yaxşı oxuyur onu dinləyirəm. Bu cavab aydındır. Amma Bilal Əliyev kimi dinləyirdi? Sizə də maraqlıdır yəqin ki, mənim maraqlıdır. Çünki bu qədər mükəmməl, gözəl Azərbaycan musiqilərini ifa edən Bilal Əliyev mikrofonsuz belə oxuyar. Görmüşük də. Maşallah, o əfsanəvi QVN ilə bərabər çıxışlarınız falan bunlar hamısı tarixdir. Amma Bilal Əliyev özü belə bir tək qalsa, bir zöv qalmaq səsə kimi dinləyər? Mən birinci deməli, böyük ustadım Rəşid Bəbtovu dinləyirəm. Aha. Ən çox onu dinləyirəm. Sonra xanım ifasılardan Rübabəni çox dinləyirəm, Şövkəti çox dinləyirəm. Allah rəhmət eləsin, gözəl sənətkarlar olublar. Muğama qulaq asanda böyük ustadım Hacı Baba Hüseynov, bilirsin, mənim müəllimim olub. Onu çox dinləyirəm, çünki dəhşət bir sənətkar olubdur. Əvəz olunmaz bir sənətkar olubdur. Və Azərbaycanda Hacı Baba Hüseynovdan ən çox öyrənən Alim Qasımov olubdur. Bəli, Alim Qasımova da dinləyirəm. Onun köhnə ifaları dəhşətdir, əvəz olunmazdır hamısı. Bəli, bəli. Bəli, sonra bu son vaxtlar demişəm Mirələmi çox. Mirələmi? Bəli. Salamlayıram. Bəli, xoşum gəlir ifaları. Mətanət Əsədova çox xoşuma gəlir. Salamlayırıq Mətanət bu yaxınada qonağımız sana. Yəni çoxdur, saymaqla bitməz. Yəni mən də sevə-sevə hamısını dinləyirəm. Gözəl sənətkarların ismini çəkdiniz. Təşəkkür edirik. Çox sağ olun. Mən istərdim ki, qısaca sponsorlarımızı tanışım. Sonra da Gülsüfə xanımın canlı ifası olacaq. Bugün dəyərli musiqiçilər bizimlə bərabərdir. Beləliklə, sintezatorda Faris Əhmədov, Yaharada Zaur Eyvazovdur. Deməli, Qarmonda Azər Cəfərovdur. Skripkada Elnur Uzadır. Təşəkkür edirik dostlar. Çox sağ olun. Kontaktom isə həm avtomobiliniz olacaq, həm də eviniz söylür. Bax, sponsorumuz və necə? Sadəcə kontaktın şeş qoşasında iştirak edin. Kontaktdan məhsul olub aldı. Ardınca şeş atsanız, dəyərinin 100%-nə qədərini geri ala bilərsiniz. Şeş qoşa atın, Toyota Corolla Cross avtomobilini tapın burada. Bu da məsələlər burada bitmir. İkinci şeş qoşa isə sizə sürprizdən ev qazandıracaq. Ətraflı məlumat, ulduz 60-60 əldə edin. Belə, Ovqat isə xüsusi sponsorumuzdur. Ovqatın sova növündən istifadə edin. Ovqatın çeşidi boldur, üzərindən çox çeşidi var. Tam sterili şəraitdə lerikdən gələn xam maldan hazırlanır. Və Ovqatda ümumiyyətlə, dair nə söyləyim, alıcıları çoxdur. Marketdən soruşsunuz, demək olar ki, həmişə satılır, bir şey qalmır orada. Odur ki, çox hissə salıydın. Halal süpürənin bəzəyidir Ovqat. Flak haqqında danışmaq istəyirəm. Flak əməliyyatı haqqında və mənim dəyərli doktorum Cahit Şahbazov, sevilən doktor, oftalmoloq, savadlı bir həkim. Beləliklə, flak gəlməsinin açılması femtolazir yardımı dairəvi buynuz qişan boyama texnikasıdır. Və Cahit Şahbazov söylüyür ki, bu əməliyyat Fransada, Amerikada, Avropada, Latin Amerikasında, Orta Şərqdə, Türkiyədə, İranda tətbiq olunur. Bu əməliyyatın 20 ilə yaxın hekayəsi var. Göz rəngini dəyişdirmə əməliyyatından gedir söhbət. Və əvvəllər əgər bu əməliyyata demək ki, bozarmış rəngini gözlərin və yaxud da ki, görməyən gözlər bərpa etmək üçün istifadə olunurdursa, son zamanı estetik məqsədlə də istifadə olunur. Xüsusən Fransa, İtaliya, Amerikada, İspaniyada icra olunub bu əməliyyat və doktor Nisa, Fransa Nisa şəhərində təhsil alıb və bu mərkəz özü 50 minə yaxın insan əməliyyatını 10 ildən çoxdur ki, icra edir və bugünə qədər 100 minlərlə insan göz rəngini dəyişmə əməliyyatı həyata keçirib 050-211-27-88 nömrəsi əlaqə nömrəsidir. Və təbii ki, mən də təşəkkürümü bildirirəm doktoruma və əminəm ki, bu məsələni artıq hamı bilir, mənə o qədər zənglər gəlib ki, nə deyim, nəticə göz önündədir. İnanın ki, özüm belə baxmaqdan o qədər zövq alıram ki, bütün gün ayna qarşısında bu gözəlliyi seyr edirəm doktoruma, dəyərli doktoruma Cahil Şahbazova təşəkkürümü bildirirəm. Çox sağ olun, doktor. Və mən geyimə görə təşəkkürümü bildirirəm. Bilirsiniz ki, mən bu mövsümdən Prins Cəmalla bərabər çalışıram, söyləmişdim artıq. Və bu gözəl libas Prins Cəmala aiddir. Prins Cəmal, çox sağ ol, Cəmal.
Kamal, çox təşəkkür edirəm, var olasan. Və makyajımı isə Suru Hüseynə aiddir. Suram, əzizim, çox sağ ol. Öz işinin peşəkarı, Suru Hüseyn imzası seçilir, sevilir. Çox az makyaj etsə də göz önündə görürsünüz ki, nə qədər gözəl bir nəticə var. Əsas məsələ odur ki, hər kəs öz işini gözəl icra eləsin. Suru da həmin o peşəkarlardandır. Saça görə bizim gözəl Kamilə Məlikzadəyə təşəkkürlər. Çox sağ olun. Və mən istərdim ki, neçə dəqiqəmiz var, onu söyləyim mənim. Bax, yaxşı. Biz artıq sağlaşmaq zamanı gəlib çatıb, amma sonda bir 4-5 dəqiqəmiz var. Bilal əlim, dəyərli sənətkar, Allah sizi qorusun. Ömrünüzü Allah uzun eləsin. Növbəti verilişlərdə görüşərik inşallah. Çox sağ olun ki, gəldiniz, dəvətimizi qəbul edirsiniz. Biz də sizə təşəkkür edirik. Məhəbbətimiz var. Həmişə qulluğunuza, xidmətinizdə hazırıq. Çox sağ olun, var olasınız. Nə yaxşı ki, varsınız. Vəzifə xanımın canlı-canlı ifası musiqiçilərimizlə bərabər. Bu musiqi ilə sizinlə sağlaşırıq. Görüşəcəyik. Səndən ayrı uzaqlarda yamandı halım. Necəsən? Özgəsinə qismət olan cahicəlalım. Necəsən? Yalana döndü gerçəyim. Ay gözəlim, ay göyçəyim. Çəmənim, çölüm, çiçəyim. Fətəyim bağlı, necəsən? Necəsən zalım, necəsən? Yamandı halım, necəsən? Necəsən zalım?